2019-cu il iyulun 23-də Daxili İşlər Nazirliyi məlumat yayıb ki, ayın 22-si saat 23 radələrində Bakı-Quba Rusiya Federasiyası magistral yolunun kənarında fəaliyyət göstərən kafenin qarşısından aşağı Atuç kənd sakini 1989-cu il təvəllüdlü Babək Şükürov ürək və qarın nahiyələrindən aldığı bıçaq xəsarətləri ilə xəstəxanaya aparılarkən kəskin qan itirmədən yolda ölüb. Daxil olan məlumat əsasında Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən hadisəni münaqişə zəminində törədən kənd sakini əvvəllər məhkum olunmuş Cabir Əhmədxanov saxlanılıb. 2019-cu il iyulun 23-də baxış keçirməsi protokoluna əsasən hadisə yeri Bakı-Quba Rusiya Federasiyası magistral yolunun 178-ci kilometrliyində Quba rayonunun aşağı Xuç kəndində yerləşən kafenin qarşısıdır. Daşların üzərində topa şəklində, sındırılmış şüşə qırıntılarında, pilləkənlərdə dairəvi və seyri formalı qan ləkələri aşkar edilib. Bağ sahəsinin qurtaracağından kəndə tərəf irəlilədikdə üzərində qana bənzər ləkələr olan bir ədəd dəsmal tapılıb. Baxışda iştirak etmiş Quba rayon polis şöbəsi cinayət axtarış bölməsinin əməliyyat müvəkkili Zaur Qadirov dəstəyi qəhvəyi rəngli qatlanan bıçağı təqdim edərək onun şübhəli şəxs qismində saxlanılan kənd sakini Cabir Əhmədxanova məxsus olduğunu bildirir. Quba rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Təyin olunan məhkəmə tibbi ekspertizasının rəyinə görə Babək Şükürovun ölümünə ürəyin və qarnın zədələnməsindən törənən kəskin qan itirmə səbəb olub. İyulun 24-də rayon məhkəməsinin qərarı ilə Cabir Əhmədxanov barəsində həbs qəti imkan tədbiri seçilib. İyulun 29-da Cavid Əhmədxanovun əməli Cinayət Məcəlləsinin 221-ci xuliqanlıq maddəsinə tövsif edilib və barəsində polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Daxili İşlər Nazirliyi Baş Əməliyyat Statistik İnformasiya İdarəsindən verilmiş tələbnaməyə görə 2012-ci ildə Cabir Əhmədxanov Cinayət Məcəlləsinin 128-ci qəsdən sağlamlığa yüngül zərər vurma maddəsi ilə təqsirli bilinib. Lakin Cinayət Prosessual Məcəlləsinin 40-cı maddəsinə əsasən barəsində cinayət işi üzrə icraata xitam verilib. Quba rayon məhkəməsinin 2015-ci il tarixli hökmünə əsasən Cinayət Məcəlləsinin 221.2.2-ci xuliqanlıq ictimai qaydanın pozulmasının qarşısını alan hakimiyyət nümayəndəsinə müqavimət göstərmə ilə törədildikdə maddəsi ilə 2 il 11 ay 28 gün müddətinə azadlıqdan məhrum olunub. Cavid Əhmədxanov əvvəllər məhkum olunmayıb. İstintaqla müəyyən edilib ki, iyulun 22-si saat 20 radələrində Cabir Əhmədxanov qardaşı Cavid Əhmədxanovla kafeyə gələrək tanışları ilə birlikdə xeyli miqdarda spirtli içki qəbul ediblər. Sərxoş halda ucadan nalayiq ifadələr işlədiblər. Cabir masanın üzərindəki stəkanı sındırmaqla ictimai qaydanı qrup şəklində pozublar. Problem yaranacağından ehtiyat edən kafenin sahibi Araz Mirzəmmədov saat 22:30-da onlara yaxınlaşıb artıq gec olmasını və kafeni bağlamaq istədiyini bildirdikdə Cabir bunu özünə sığışdırmayaraq, digər masalarda oturmuş müştərilərə əhəmiyyət vermədən oradan onu heç kəsin çıxarmağa ixtiyarı olmadığını, obyektin onun icazəsi olmadan bağlanmayacağını deyib. Giriş qapısının yanında çöldə əyləşən Babək Şükürov içəridə yaranmış səs-küyü eşidib Araz Mirzəmmədova dəstək olmaqdan ötürü kafeyə daxil olub. Onlardan səs-küy salmamalarını xahiş edəndə Cabir Babəkin əsaslı iradlarından hiddətlənib, ayağa qalxaraq onu əli ilə sinəsindən itələyib. Cavid də oturduğu masadan qalxıb Şükürovun sinəsinə zərbə vurub. Cavab olaraq Babək də Cavidi əli ilə itələyib və sonuncu sərxoş olduğundan müvazinətini itirərək yerə yıxılıb. Sonra ayağa qalxıb Şükürovun arxasınca çölə qaçıb. Saat 22:42-də kafenin qarşısındakı meydançada əlbəyaxa olaraq yumruqla ona zərbələr endirməyə başlayıb. Davaya qoşulan Cabir üzərindəki açılıb qatlanan bıçağı çıxarıb Babəkin ürək və qarın nahiyəsinə 2 dəfə zərbə indirib. Rövşən Məmmədov onları ayırmağa çalışsa da Əhmədxanov qardaşları Şükürovu yumruq və təpi ilə vurmaqda davam ediblər.
Saat 22:43-də Babək qaçıb kafenin içərisinə daxil olduqdan sonra Cabir qərəzli hərəkətlərini dayandırıb, lakin qardaşı əlavə xəsarətlər yetirmək məqsədi ilə obyekti işlədən şəxsdən qapını açmasını tələb edib. Amma içəri daxil ola bilmədiyi üçün daha da qəzəblənib və yumruqla pəncərənin şüşələrini sındırıb. Cabir qardaşına etirazını bildirib və aralarında yaranmış mübahisə ilə əlaqədar dalaşarkən Babək kafenin arxa qapısından çıxıb oradan uzaqlaşıb. Amil Babayeva məxsus Vaz 2106 markalı avtomobildə Quba rayon mərkəzi xəstəxanasına aparılarkən aldığı ağır dərəcəli bədən xəsarətlərindən yolda dünyasını dəyişib. Təqsirləndirilən şəxs qismində dindirilmiş Cabir Əhmədxanov bildirib ki, mərhum Babək Şükürovu əvvəllər tanımayıb. Valideynləri və qardaşı ilə Atuç kəndində yaşayır. Onlar Quba-Bakı yolunun kənarında yerləşən kafeyə mütəmmadi gedərək dost tanışları ilə yeyib içiblər. İyulun 22-si saat 20 radələrində evdən çıxaraq kafeyə gedib və orada tək oturaraq pivə içib. Birazdan kafeyə xalası oğlu Hikmət Sultanov və dayısı oğlu Rövşən Məmmədov gəliblər. Ayrı masada oturaraq çaxır içməyə başlayıblar. Bir saatdan sonra qardaşı Cavid gələrək Hikmət və Rövşənlə əyləşib. Sonra qohumları onu da oturduqları masaya dəvət ediblər. İçki qurtardığına görə qardaşı kafe ilə yanaşı yerləşən mağazadan 1 litr çaxır alaraq yanlarına qayıdıb. Mütəmmadi olaraq oturduğunuz kafedir bura? Kafeni işlədən kimdir? Tanıyırsınız kafeni işlədəni? Var olsun, bəli, Qonşu kənddir. Qonşu hansı kənd mi? Aşağı hansı kənd? Aşağı. Kimdir işlədənin adı nədir? Araz. Necə? Araz. Araz. Tək gəlmişdiniz? Kiməsə xəbər vermişdiniz kafeyə gəlməyəndən? Evet. Yəni, kafeyə gələn zaman məqsədiniz tək gəlib burada oturub istirahət edib getmək olmuşdur? Evet, səhət edək. Harada oturmuşdunuz? Dəqiq oturduğunuz yeri göstərin. Hansı? Saat neçə idi? 9 olur. Gəldiniz masada eləşdiniz. Nə sifariş verirsiniz? Pivə sifariş verirsiniz. Təqribən nə qədər pivə isməyə davam edirsiniz? Yarım saat pivə isməyə. Bu müddətdə tək oturmuşsunuz. Yanınızda heç bir kanaşən yox. Aha, davam edin, sonra necə olur? Qardaşınızın adı nədir? Zabit Əhmədxan. Qardaşı sağda əyləşdi. Digər tərəfdə. Sizdən yəni sağda çəkirsiniz. O da pivə isməyə başladı sizdən. Həmin axşam hər biri təxminən 1 litrdən artıq miqdarda çaxır içiblər. Buna görə də bir qədər ucadan danışıb söhbət ediblər. Saat 22:30-da kafeni işlədən Araz Mirzəmmədov yaxınlaşıb, artıq gec olduğunu və kafeni bağlamaq istədiyini bildirsə də, o 10-15 dəqiqədən sonra gedəcəklərini deyib. Bu vaxt masalarına yaxınlaşan Arazın həmkəndlisi Babək Şükürov kobud tərzdə dərhal oranı tərk etmələrini bildirib. Əsəbləşib onun köynəyindən tutub, qardaşı yerindən qalxaraq Babəki əli ilə itələyib. Şükürov sinə nahiyəsindən vurduqda Cavid müvazinətini itirərək yerə yıxılıb. Siz gördünüz olar mı əyləşməsi? Babək. Bəli. Yox, gördüm. Sonra gördüm Babək orada pivə içir. Sonra nə vaxt gördünüz? 5-10 dəqiqəsindən keçəndə gördüm orada pivə içir. Yəni baxın bir baxal burada içənlər. Bəli. Sonra bununla, Arazla. Araz dedi ki, bağlayıram dedim. 5-10 dəqiqəsindən bir yol bağlayarsın. Bəli. Siz burada əyləşmişdiniz, Araz sizə yaxınlaşıb dedi, yoxsa? Araz yaxınlaşır burada. 5-10 dəqiqəsindən bir yol bağlayarsın. Aha. Babək gəldi, açdı. Çıxdı Babək. Araz gəlib sizə deyəndə ki, kafeni bağlayıram. Siz ona nə dediniz? Dedim 5-10 dəqiqə bağlayarsan. Yanında da kimlər oturmuş həmin bu? Yəni, dolayı yadımda deyil, kimlər oturub, kimlər oturub. Əlavə şəxslər var idi yanınızda? Yox, mən necə ailəşimdə olanda, sonra ailəm deyildi bir-birindən. Yəni ikiniz oturmuşdunuz, yoxsa yanınızda başqa şəxslər var idi? İkimiz oturmuşduq. Araz sizə yaxınlaşdı və sizə kafeni bağlamağı bildirdi. Siz də cavabınızda nə dediniz? Siz deyəndə mən dedim 5-10 dəqiqə. Mən dedim 5-10 dəqiqə. Araz gəldi, mən də əl qol atmaq istəyirdi. Dedim, səbirli oldu, Arazın söhbətimi edeyim. Araz sizə əl qol atmaq istəyirdi? Yox, Babək. Bəs siz ona deyəndə ki... Sizi deyəndə mənə. Aydındır. Siz, yəni siz, Əhmədxan Zabir, Araza qayıtdınız dediniz ki, 5-10 dəqiqə səbirli olun, duracaqdınız. Bu zaman Arazın sizə reaksiyası necə oldu? Sizə hər hansı bir müqamət göstərdi Araz? Yox, götürmür. Yəni icazə verdi ki, oturun, nə vaxta qədər istəyirsiniz? Yox, dedi, 5-10 dəqiqə oturun, bağlayırıq. Sonra Araz gəldi.
Babək gəldi. Araz həmin vaxtlardaydı. Araz buradaydı. Araz burada dayanmışdı. Mən də burada. Aha. Arazdan söhbət edirdim. Aha. Dedik 5-10 dəqiqə bağlı, orada heç bir şey durub çıxıb gedirdim. Sonra Babək durub gəldi. Nə oldu, nə oldu? Babəkin yanında başqa şəxs var idi durub gələn. Onu görmədim. Onu görməmişsiniz. Babək gəldi, nə dedi? Babək'i görəndə Babək tək idi. Babək tək idi. Yəni. Siz də 2 nəfər oturmuşdunuz. Bəli. Babək gəldi, Arazın yanında nə dedi Arazda? Arazda heç kim demədi, gəldi mənə əl etmək istəyir. Dedim, nə oldu? Təbirli oldular, bir söhbət vereyim ki, görüm, bəli, başa düşmək istəmdi. Aha. Əl atdı biraz. Çıxdım sonra bayaq. Əl hara atdı? Bəli, mən əsbət. Siz əyləşən vəziyyətdə sizə əl atdı? Ayaq üstəydim. Siz ayağa qalxmışdınız artıq. Əllə hara vurdu, hara zərbə indi? Əl atdı. Əl atmağa başladı. Siz ona qarşı müqavimət göstərdiniz? Yox, burada heç nə yox. Əhmədxan Cavid, istaq materiallarından görünür ki, siz qardaşınız Cavid Əhmədxanla masada əyləşən zaman Babək kafenin sahibi, kafeni işlədən Araz Nərimanova yaxınlaşmış və bu zaman Babək şöhrünə baş verdiyi təqdirdə siz Babəyin üzərində sözlə hücum etmişsiniz və demişsiniz ki, siz kimsiniz ki, bu işə niyə qarışmışsınız? Bu barədə nə deyə bilərsiniz? Belə bir şey olmuşdur mu? Yox, onu mən demişəm Babəkə. Nə demişsiniz? Babəkə mən demişəm ki, sən xeyr, niyə görə qarışırsan ki? Bəli. Nə səbirli ol, iki dənə söhbət edeyim. Aha. Babək tarafında sənə deyir. Babək gəlmişlər, əl etmək istəyir, dava vermək istəyir mən naşirə, dava vermək istəyir. Məsələn, peki atmaqdırlar ki, o geçsinlər, bununla var bunlar. Qardaşınız Cavid Əhmədxanov tərəfindən Babək Şurova qarşı hər hansı bir əqo hərəkət tərəfindən hər hansı bir söz deyildi. İstaq materiallarına görünür ki, qardaşınız Əhmədxanov Cavid Ayçayov istaqa verdiyi ifadəsində qeyd etmişdir ki, ilk növbədə Babək Şurov siz masaya yaxınlaşan zaman Cavid ayağa qalxmış və əli ilə onu itələmişdir. Daha sonra isə siz Cavidin onun söhbətinə gidirsiniz. Yox, mən görməmişəm, mən görməmişəm. Niyə deyim? Siz bu barədə heç bir şey görmürsünüz. Araz orada gəlmişdi, yəni mən burada. Bir dəqiqə çəkər, ya çəkmər. Yəni siz iddia edirsiniz ki, qardaşınız Cavid Əhmədxanov mərhum Babək Şurova qarşı hər hansı bir hərəkət etməmişdir. Xeyr, heç bir şey eləmir. İstaqa verilmiş materiallardan görünür ki, Cavid Əhmədxanov öz şəxsən ifadəsində qeyd etmişdir ki, Babək Şurova əqo hərəkətlər və müqavimət göstərən zaman siz öz qardaşınızla mübahisə etməyə başlamışsınız ki, niyə siz mənim işimə, mənim söhbətimə qarşıyırsınız və buna görə də əlinizlə onun boğazından tutmuşsunuz. Bunları görməmişəm. Sonra qardaşımla onun barədə. Bunları görməmişsiniz, yoxsa xatırlamırsınız? Mən xatırlamıram. Xatırlamaq, ali görməmək kimi bir şey. Babək kafedən çıxıb, Cavid yerdən cəld qalxaraq arxasınca gedib və onlar dalaşmağa başlayıblar. Şükürov güclü olduğundan onunla əlbəyaxa bacarmayacaqlarını düşünüb. Həmişə üzərində gəzdirdiyi bıçağı sağ cibindən çıxardaraq davaya qoşulub. Babək söhbətlərinə qarışdığına görə onu cəzalandırmaq istəyib və bıçaqla qarnına, ardınca isə ürək nahiyəsinə zərbələr endirib. Sonra hər ikisi yumruq və təpi ilə zərbələr vurmaqda davam ediblər. Babək çıxdı barədə. Babək'i də orada vurdum, bunu orada çıxıb getdim. Göstərin hara çıxdığını. Yəni çəkilirsə. Tanıdığınız hər hansı bir şəxslər var idi. Tanıdığınız heç kim yoxdur. Babək bura tək gəldi. Babəkin bura gəlməkdə məqsədi nə idi? Çıxıb getmək istəyirdi, yoxsa söhbəti çöldə həll eləmək istəyirdi? Kəndə Babəkin gəldən orada gördüm. Babək burada tək dayanmışdı. Tək dayanıb sizi gözlürdü. Bilmirəm, mən gözlürdüm. Aha, siz kafedən çıxdınız, daha sonra davam edin. Kafedən çıxdım, mən deyim, bu Babək işe getdim. Nə ilə vurdunuz? Bıçaq. Bıçaq haradaydı? Nə bıçaq idi? Necə bıçaq idi? Məişət bıçaq idi? Tip bıçaq. Mütəmadi olaraq həmin bıçaqdan istifadə eləmək məqsədini üst-üstə yazdırsınız. Bəli. Mütəmadi olaraq həmin bıçaq sizin üzərinizdə olmuşdurmu? Bəli. Mütəmadi olaraq həmin bıçağı üzərinizdə yazdınız. Siz bıçağı harada çıxardınız? Bıçağı mən piləkəndən düşəndə bıçağı çıxardım, ya Babək'i burada vurdum. Bıçağı çıxarmaqda məqsədiniz nə idi? Babək'i dəyərləşdim, burada sakit oldu. Necə, zəhmət var? Bayaq söhbətən daxil elədi ona görə. Bəli. İkiniz nə idi? Birim əsmə ki, birim ağrım olur, əl çəksimdə. Əl çəksimdə. Siz ona bıçaqla zərbə indirən zaman başqa hər hansı bir hərəkətlər olur mu? Xeyr, olmayıb. Qardaşınız siz bıçaqla zərbə indirəndən sonra kafedən çölə çıxdı? Bəli. Mən bıçaqla zərbə edəndə heç kim görmür, Babək olub mənim. Aha. Rövşən Məmmədov onları ayırdıqdan sonra Babək kafeyə qaçıb. Özünün hirsi soysa da Cavid sakitləşməyib və kafenin qapısına tərəf qaçaraq obyekti işlədən Araza qapını açmasını və Babəki öldürəcəyini deyib. Pəncərəyə yumruqla vuraraq şüşəni sındırıb və Arazın ünvanına söyüşlər söyüb qapını açmasını tələb edib. Siz bıçaqla zərbə indirəndən sonra Babəyin hərəkətləri var idi, nə deyəm? Babəkin hərəkəti olmuşdu, sizdə arkaya keçdim.
Sultan Feyyir. Sizə hər hansı bir müqavimət göstərmək iqtidarındaydı? Müqavimətim olmadı. Dalınca da getmədim. Siz arxasında da Qardaşım getmədiniz? çıxdı. Bəli. Kafeyə. Abi işləyirəm orada. Babək Şürov hansı istiqamətdə? Kafeyə hansı istiqamətdə? Siz necə gördünüz? Yola getdim mesela. Zəhmət olmasa göstərin, hansı yola getdi? Siz arxasından getdiniz onu? Arxasından getdiniz. Arxasından başqa şəxslər getdi? Bir adamı görüp bir yolda mağdur ettim. Babək Şürovun arxasında başqa hər hansı bir şəxslər getdi? Görmedim. Pəncərəni kim sınırır? Bilmiyorum, görmemişim. Görməmiş pəncərəni. Değil. Siz Babək Şürovun zərbə endindən sonra qardaşı sizin yanınıza gəlmişdimi? Ben. Nə dedi gəlirsin? Şimdi eve geliyorum. Evə getmək istəyirəm. Qardaşınızın hər hansı bir Babək Şürovun arxasında getmək fikri var idi mi? Kardeşim değil. Kardeşim hiç muhabbetle söhbəti olmuyor. Sadece masada oturmuştu. Evet. Ayağa da kalktım. Ben kardeşim dedi, Babek vurulandan sonra Babek arkaya çıkmış. Evet. Babek arkaya geçende ben kardeşim masadan durup yanıma geldim. Bundan 1-2 saat sonra rayon polis şöbəsinin əməkdaşları yaşadığı evə gələrək bildiriblər ki, Babək Şükürov xəstəxanaya aparılarkən yolda ölüb. Neçə dəfə xəsarət etmişsiniz? 2 defa. 2 dəfə. Hansı nahiyələrdə? Birincisini hatırlayalım. Başından vurdum, başta vurdum. Bəli. İkincisini bilmem arasından vurdum. İkincisi necə? Bilmemedim daha, o arasından değil. İkincisini vuranda Nəyə görə sırf onun sol tərəfindən, sol qarın boşluğu nahiyəsinə zərbə endirdiniz? bıçaq mənə sağ əlimdeydi, o abid də belə gəlmiş. Huzurda almıydı ona görə. O sizin bıçaqla onun üzərinə hücum etmənizi görürdünüz? Görsəydi, bəsaydı, neyə gəlsin saxlı. Siz bıçaqla zərbə indirdikdən sonra Babək Şürov sizə hər hansı bir müqavimət göstərdiniz? Göstərdiniz. Babək Şürov, siz Babək Şürov bıçaqla zərbə indirdikdən sonra sizin ona əlavə zərbə indirmək üçün bir niyyətiniz formalaşdımı? Niyyət deyəndə niyyətim onu öldürmək olmuyor, bir şey olmuyor, üç mənşədə bilmiyor. Yəni məqsədiniz sırf 2 dəfə vurma olmuşdur, yoxsa? Kardeşiniz bilirdi sizin üstünüzdə bıçaqla. Siz kardeşinizə içərdən kölə çıxanda ya sohbə oturanda məsələn demişdiniz ki, mən vuracam Babək'i. Zərər çəkmiş şəxsin hüquqi varisi Aydəbey Şükürov ifadəsində göstərib ki, ailə üzvləri ilə birlikdə Aşağı Xuc kəndində yaşayır. İş üzrə təqsirləndirilən Cabir və Cavid Əhmədxanovları əvvəllər tanımayıb. Babək 2016-cı ildə Aytən Şükürov ilə evlənib və nigahdan oğlu dünyaya gəlib. Oğlu fərdi qaydada evlərdə təmir işi ilə məşğul olub. Babək xasiyyətcə sakit, düzgünlüyü sevən insan olub. Heç kəslə ədavəti olmayıb. İyulun 22-si saat 23 radələrində digər oğlu Sərvərin deməsindən Babəkin bıçaqlanmasını bilib. Xəstəxanaya çatanda məlum olub ki, oğlu artıq vəfat edib. Babəkin dostu Tərlanla kafeyə getmələri və orada Cabir Əhmədxanov tərəfindən bıçaqlandığını öyrənib. Təqsirləndirilən şəxslərin ailə üzvləri onlara üzrxahlıq etməyiblər. Şahid Tərlan Əmirbalayev ifadəsində göstərib ki, kafenin giriş qapısının yanında oturub pivə içərkən Babəkin qardaşı Sərvər yanlarına gəlib və bir qədər söhbət edəndən sonra çıxıb gedib. Cabirlə Cavidin ucadan söyüşlə danışdıqlarını, əllərini masaya vuraraq zalda eləşən digər müştəriləri narahat etdiklərini görüb. Belə ki, Cabir masaya əlini çırpanda hətta stəkanlardan biri yerə düşərək sınıb. Həmin vaxt kafeni işlədən Araz Mirzəmmədov yaxınlaşaraq Cabirgilə artıq gec olduğunu və kafeni bağlamaq istədiyini bildirib. Elə bir ciddi hadisə olmayacağını zənn edərək o arxa qapıdan çıxıb əllərini yumağa keçib. 2-3 dəqiqə sonra kafenin qarşısından davadalar səsləri gəldiyini eşidib. Babək tələsik kafenin zalına daxil olub. Araz da qapını içərdən bağlayıb. Dostunun qarın nahiyəsindən qan axdığını görüb. Nə baş verdiyini soruşduqda Babək Cabirin onu bıçaqla vurduğunu deyib. Dostu evlərinə getmək üçün arxa qapıdan çıxıb. Qanın axmasını dayandırmaqdan ötürü qapının yanında asılmış ağ rəngli dəsmalı götürərək arxasınca yollanıb. Dəsmalı yarasına sıxıb. Babək huşunu itirməyə başlayıb. Tanımadığı 2 nəfərdən dostuna baxmaqlarını xahiş edərək maşın tapmaq üçün kafeyə tərəf qaçıb. Həmkəndlisi Amil Babayev özünə məxsus Vaz 2106 markalı avtomobili Babəkin yanına sürüb və həmin şəxslər dostunu maşına mindirərək oradan uzaqlaşıblar. 15-20 dəqiqədən sonra hadisə yerinə polis əməkdaşları gəliblər.
Şükürovun xəstəxanaya aparılarkən yolda ölməsini öyrənib. Şahid qismində dindirilmiş Quba rayon polis şöbəsi cinayət axtarış bölməsinin baş əməliyyat müvəkkili Zaur Qədirov ifadəsində göstərib ki, iyulun 22-si saat 23 radələrində növbəti hissəyə aşağı Xuc kəndi ərazisində fəaliyyət göstərən kafedə bir nəfərin bıçaqlanaraq ölməsi barədə məlumat daxil olub. Hadisə yerinə getdikdə kafe sahibi Araz Mirzəmmədovdan ölən şəxsin Babək Şükürov, onu bıçaqlayan şəxsin Cabir Əhmədxanov olmasını öyrəniblər. Evdə Cabir Əhmədxanov və qardaşı Cavidin sərxoş vəziyyətdə olmalarını görüblər. Cabir Babəki bıçaqladığını bildirib və cibindən qatlanan bıçağı çıxararaq könüllü ona təqdim edib. Şahid Rövşən Məmmədov bildirib ki, həmin axşam kafeni işlədən Araz Mirzəmmədov yaxınlaşıb obyekti bağlamaq istədiyini və buna görə də ayağa durmaqlarını xahiş edib. O başa düşüb ki, Əhmədxanov qardaşlarının hərəkətləri kafe sahibinin xoşuna gəlməyib. Cabir Araza, nə vaxt dursam, kafe o vaxt bağlanacaq. Qolunun yoğunluğuna güvənirsənsə, ağıllı ol. Məni buradan heç kim durğuza bilməz deyib. Cavid də ayağa qalxaraq Arazla mübahisə edib. Kafenin qarşısında başlayan dava vaxtı Cavid Babəkə zərbələr endirib. Nə qədər çalışsa da onları ayıra bilməyib. Cabirin Babəki bıçaqla vurmasını görməyib. Şükürovun qarın nahiyəsini əli ilə sıxmasından və təzyiqlə qan gəlməsindən anlayıb ki, onu bıçaqlayıblar. Şahid Amil Babayev bildirib ki, özünə məxsus Vaz 2106 markalı avtomobillə fərdi qaydada taksi fəaliyyəti ilə məşğul olur. İyulun 22-sində tanımadığı 2 nəfər yaralanan Babək Şükürovu onun avtomobilinə 30 durandan sonra o maşını xəstəxanaya sürüb. Yolda həmin şəxslər artıq Babəkin öldüyünü deyiblər. Onun sözlərinə görə, kafenin içərisində olduğundan Babəkin dəqiq kim tərəfindən bıçaqlandığını görməyib. Mübahisəni qızışdıran Cavid Əhmədxanov olub. Cabir Əhmədxanovu kriminal həyat tərzinə meylli insan kimi tanıyıb. Məhkəmə iclasında Cabir Əhmədxanov ittiham üzrə özünü qismən təqsirli bilib və barəsində ədalətli qərar qəbul edilməsini xahiş edib. Cavid Əhmədxanov özünü təqsirli bilməyib. Zərərçəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxslərə ən ağır cəza təyin olunmasını xahiş edib. Məhkəmə nəticəyə gəlib ki, Cabir Əhmədxanova elan edilmiş ittihamdan Cinayət Məcəlləsinin 120.2.1-ci qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən qəsdən adam öldürmə maddəsi xaric edilməli, onun əməli 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 120.2.3-cü zərərçəkmiş şəxsi ictimai borcunu yerinə yetirməsi ilə əlaqədar qəsdən öldürmə, Cavid Əhmədxanova elan edilmiş ittihamdan 120.2.1-ci, 2.2-ci və 2.3-cü maddələr xaric edilməli, onun əməli 221.3-cü xuliqanlıq, silah qismində istifadə edilən əşyaları tətbiq etməklə törədildikdə maddəsi ilə tövsif olunmalı və onlar həmin maddələrin sanksiyası çərçivəsində cəzalandırılmalıdırlar. 2020-ci il dekabrın 1-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cabir Əhmədxanov 18, Cavid Əhmədxanov isə 5 il müddətinə azadlıqdan məhrum olunublar.